Azad Azərbaycanla Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişi efirdədir. Studiyada Günel Bəhram qızıdır. Axşamınız xeyirli olsun, hörmətli tamaşaçılar. Geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacağıq. Həftənin iqtisadi mənzərəsi ilə qısaca tanışlıqdan sonra. Evinizi sığorta etdirmək sizi hansı risklərdən qoruyur? Daşınmaz əmlakın icbari sığortası varsa, vətəndaşa nə qədər ödəniş verilir? Əlilliyi olan şəxslərin kredit almasını asanlaşdırmaq üçün xüsusi işçi qrupu yaradıldı. Problem necə həll olunacaq? Zəlzələ həyət evlərinə marağı artırıb. Bəs Bakıda fərdi ev tikmək neçəyə başa gəlir? İşğaldan azad edilən ərazilərdə sahibkarlara hansı imtiyazlar veriləcək? Dövlət Vergi Xidmətinin rəis müavini İqtisadi Zonanın suallarını cavablandırır. Artıq günlərdir ki, ürəyimiz Türkiyə ilə döyünür. Qardaş ölkədə baş verən güclü zəlzələ çoxsaylı insan etkisi və geniş miqyaslı dağıntılara səbəb oldu. Fəsadların aradan qaldırılması üçün Azərbaycandan da Türkiyəyə yardımlar edilir. Dövlət Vergi Xidməti qardaş ölkəyə pul vəsaiti ilə yardım etmək istəyən vətəndaşlarımıza müraciət edib. Bu və həftənin digər önəmli xəbərləri barədə. Qısaca iqtisadi gündəm blokunda. Banklar və Dövlət Vergi Xidməti Türkiyəyə pul vəsaiti ilə yardım etmək istəyən vətəndaşlara müraciət edib. Azərbaycan bankları Türkiyəyə pul köçürmələrinə görə komissiyanı ləğv etdiklərini bəyan ediblər. Dövlət Vergi Xidmətindən isə bildirilib ki, yardım məqsədi ilə elektron qaydada aparılan ödənişlər hər hansı elektron ticarət qaydasında göstərilən iş və ya xidmətlərin alışı ilə bağlı olmadığından həmin ödənişlərdən 18% ədəvi tutulmur. Köçürmələr zamanı vergi tutulması ilə qarşılaşan vətəndaşlar Dövlət Vergi Xidmətinin qaynar xəttini eləcə də müvafiq banka məlumat verə bilərlər. Türkiyədə zəlzələdən zərər çəkənlərə göndərmək üçün yardımlar Bakıda bir neçə mərkəzdə toplanır, amma bununla yanaşı Azərpoçt da çatdırılmada vətəndaşlara pulsuz yardım etdiyini açıqlayıb. Azərpoçtun bütün ölkə üzrə poçt şöbələrində yardımların qəbuluna və göndərilməsinə başlanılıb. Göndərişlərə görə heç bir xidmət haqqı alınmır. Amma bağlamaların qəbulu və qablaşdırılması adi poçt göndərişi qaydasında həyata keçirilir. Yəni, göndərilən mallar vətəndaşın iştirakı ilə siyahıya alınır və qablaşdırılır. Ölkə prezidenti pensiyaların indeksləşdirilməsi barədə sərəncam imzalayıb. Sərəncama əsasən pensiyalar 2022-ci ildə orta aylıq əmək haqqında baş verən artım qədər indeksləşdiriləcək. Dövlət Statistika Komitəsi 2022-ci ildə orta aylıq əmək haqqında 14,7% artım olduğunu elan edib. Bu isə o deməkdir ki, bütün növ əmək pensiyalarında 14,7%-lik artım baş verəcək. Qarşıdakı dövrdə vergi siyasətinin əsas hədəfləri iqtisadi təşviqidir ki, biz bunu işğaldan azad edilən ərazilərimizdə görürük. Bunu İqtisadiyyat Naziri Mikayıl Cabbarov bu həftə baş tutan Heydər Əliyev və Azərbaycanın vergi sistemi yeni çağırışlara doğru mövzusunda keçirilən konfransda deyib. Bildirib ki, bu ilin əvvəlindən Prezidentin tapşırıq və təşəbbüsünə əsasən vergi, sosial müdafiə sahəsi və gömrük qanunvericiliyi sahəsində çox geniş təşviqlər qəbul edilib. Nazir ümumilikdə ölkədə kiçik və orta biznesin inkişafının əsas hədəfi hədəflərdən biri olduğunu qeyd edib. 4 il ərzində qeyri dövlət, qeyri neft sektorunda əlavə edilən 300 minə yaxın əmək müqavilələrin tam əksəriyyəti kiçik və orta biznesdə yaradılan iş yerləridir. Bu nəyə görə vacibdir? Bu ona görə vacibdir ki, bir qayda olaraq böyük layihələr hər zaman hər kəsin diqqətindədir. Biz bu və yaxud digər böyük investisiya layihəsini televiziyada da görürük, iqtisadi təhlillərdə də. Amma biznes mühitdən irəli gələn və ən böyük iş və iqtisadi fəallıq yaratma potensialı olan məhz kiçik və orta biznesdir. 2022-ci il ərzində ölkəmizdə xarici ticarət dövriyyəsi əvvəlki ilə müqayisədə 55,4% artaraq 52,69 milyard dollar olub. Rəqəmlər İqtisadiyyat Naziri Mikayıl Cabbarov özünün Twitter hesabında paylaşıb. Ötən il ixrac 71,8% artaraq 38,15 milyard olub. İxracın artması daha çox istehsal, investisiya və məşğulluğun təminatı deməkdir. İdxal isə 24,2% artım olmaqla 14,54 milyard dollar təşkil edib.
Nazir həmçinin qeyri neft ixracındakı vəziyyəti də açıqlayıb, qeyd edib ki, iqtisadiyyatın şaxələndirilməsi və ixrac potensialının yüksəldilməsi istiqamətində tədbirlər nəticəsində 2022-ci il ərzində qeyri neft məhsullarının ixracı əvvəlki ilə nisbətən 12,3% artaraq 3 milyard 48 milyon dollar təşkil edib. Türkiyədə baş verən dəhşətli zəlzələlər nəinki qardaş ölkədə Azərbaycanda da bina evlərinə olan güvəni azaldıb, minlərlə insanın həyatına son qoyan təbii fəlakət zamanı çoxmərtəbəli tikililərin bir an içində yerli yeksan olması binalarda yaşayanları təlaşa salıb. Bir çox insan mənzilini həyat evinə dəyişmək istəyir. Bəs fərdi yaşayış evlərinin qiyməti sərfəlidirmi və ümumiyyətlə vətəndaşın özünün 3-4 otaqlı bir həyat evi tikməsi neçəyə başa gəlir? Məsələnin iqtisadi tərəflərini araşdırmışıq. Türkiyədə baş vermiş dəhşətli zəlzələdən sonra son günlərdə Bakıda həyət və bağ evlərinə maraq artıb. Amma bu, heç də fərdi evlərin sürətlə bahalaşacağını deməyə əsas vermir. Əmlak bazarı üzrə ekspert Elnur Fərzəliyevin sözlərinə görə hazırda Bakıda istənilən qiymətə həyət evi satılır. Bu, ərazidən, torpağın qiymətindən asılı olaraq dəyişir. Məsələn, mərkəzə yaxın Badamdar qəsəbəsində fərdi yaşayış evi üçün yararlı olan torpaq sahəsinin bir sotu təxminən 30.000-80.000 manat arasında dəyişir. Daha mərkəz ərazilərdə, hətta bəzi ərazilərdə torpağın bir sotu 250-300 min manata qədər dəyişir ki, həmin ərazilərdə artıq həyət evlərinin villalara satış qiyməti 100 minlərlə, hətta bir neçə milyon manata təklif olunur. Lakin Abşeron ərazisində baxsaq, nisbətən şəhərdən kənarda təxminən 35-40 min manatdan başlayaraq 70-80 min manata qədər normal, hətta iki mərtəbəli həyət evləri almaq olur. Bəs vətəndaşın özünün 3-4 otaqlı bir həyət evi tikməsi neçəyə başa gəlir? Mütəxəssis deyir ki, bir evin tikintisi üçün əsas işlərin görülməsinə və dam örtüyünün örtülməsinə 1 kvadrat metrə təxminən 300 manat sərf olunur. 100 kvadrat metrlik bir evin tikintisinə isə təqribən 30 min manat lazımdır. Növbəti mərhələ isə evin təmir edilməsidir. Pərdə həyət evlərinin təmirinə təxminən kvadratı 200 və 300 manat arası dəyişməklə, yəni bir evin tam təmirli tikib başa çatdırmaq üçün 100 kvadratlıq 3 otaqlı mənzilin təxminən maya dəyəri 50-55 min manat edir. Lakin torpağın da qiymətinin üzərinə gəlsək, paytaxtdan nisbətən kənar ərazilərdə torpağın bir sotu təxminən 5 min manatdan 15-20 min manata qədər dəyişə bilir ki, təxmini vətəndaş 60-70 min manata 3 otaqlı geniş həyət bazalı bir evə malik ola bilər. Qiymətlər fərdi yaşayış evinin sənədlərinə görə də dəyişir. Məsələn, daşınmaz əmlakın dövlət reyestrindən çıxarışı, yəni kupçası olan ev sənədsiz evdən baha satılır. Eyni ərazidə təxminən 50 min manata 3 otaqlı fərdi həyət evi satılırsa və eyni ərazidə 3 otaqlı eyni həyətə malik olan çıxarışlı mənzillərin satış qiyməti isə təxminən 65-70 min manata təklif olunur. Çıxarışların olması qiymətlərə demək olar ki, 50%-ə qədər təsir edir. Mütəxəssis bildirir ki, fərdi yaşayış evinin bina evindən həm üstün, həm də çatışmayan cəhətləri var. Əsas üstünlük qiymətin ucuz olmasıdır. Məsələn, istənilən metroya yaxın ərazidə istismar müddətini bitirmiş köhnə tikililərdə bir otaqlı mənzil təxminən 75 min manat, yeni tikililərdə isə çıxarışlı bir otaqlı mənzil 100 min manata satılır. Çatışmayan cəhətlər isə həm mərkəzdən uzaq ərazidə olmaq, həm də kreditlə satılmamaqdır. Qeyd edək ki, ötən il satılan daşınmaz əmlakın 60%-dən çoxu kredit yolu ilə əldə olunub. Ülviyə Sabir qızı, Sənan Kərimli, Vəfa Şəhlayı, İqtisadi Zona. Baş verən bədbəxt hadisənin təbii fəlakətin qarşısını ala bilməsək də, ondan sonra yaranan fəsadların və problemlərin aradan qaldırılmasına nail olmaq mümkündür. Sığorta da məhz bunun üçündür. Qardaş Türkiyədə baş verən zəlzələdən sonra daşınmaz əmlakın sığortalanması məsələsi bir daha gündəmə gəlir. Azərbaycanda daşınmaz əmlakın icbari sığortası sistemi necə tətbiq olunur? Hadisə baş verdikdə nə qədər sığorta ödənişi edilir? Bu haqda növbəti sujetdə. Dünyanın əksər ölkələrində mənzillərin 90%-ə qədəri əmlak sığortasına cəlb olunur. Yəni, vətəndaş öz evini, əmlakını, obyektini bir sıra xoşagəlməz hadisələrdən, təbii fəlakətlərdən sığortalayır. Daşınmaz əmlakın icbari sığortası sistemi artıq bir neçə ildir ki, Azərbaycanda da tətbiq olunur. Bu sistem ilə yanğın, qaz partlayışı, qısa qapanma, su basma, təbii fəlakətlər, üçüncü şəxslərin qanuna zidd hərəkətləri və digər hadisələrə təminat verilir. Əgər əmlakınız sığortalıdırsa, təbii fəlakət baş verən zaman qanunvericilikdə nəzərdə tutulan həcmdə ödəniş ala bilirsiniz. Sığorta tarifləri və verilən ödənişlər isə bölgələrə görə dəyişir.
Bakı şəhərində əgər əmlakınızı sığortalamısınızsa və zəlzələ riski misal üçün baş veribsə, bu o deməkdir ki 25 min manata qədər zərər sığorta şirkət tərəfindən ödəniləcək. Naxçıvan, Sumqayıt və Gəncədə bu rəqəm 20 min manatdır. Digər yerlərdə isə 15 min manat sığorta məbləği nəzərdə tutulur. Bakı şəhərində əgər təminat almaq istəyirsinizsə, ödəməniz lazım olan sığorta haqqı 50 manatdır. Naxçıvan, Sumqayıt və Gəncədə ödənilməsi lazım olan sığorta haqqı 40 manatdır və digər yerlərdə illik ödənilməsi lazım olan sığorta haqqı 30 manat olaraq nəzərdə tutulub. Bəs əgər baş verən təbii fəlakət zamanı ödənilən sığorta məbləği dəyən zərəri tam qarşılamırsa, bu halda nə etmək lazımdır? İcbari Sığorta Bürosunun icraçı direktoru Rəşad Əhmədov belə hallar üçün könüllü sığortanı tövsiyə edir. Çünki könüllü sığortada evin sığortalanması üçün heç bir məhdudiyyət yoxdur. Əmlakınızın dəyəri toplam 100 min manatdırsa, sığorta şirkəti ilə birlikdə dəyərləndirmə həyata keçirilib. Misal üçün, əgər zəlzələ baş versə, 100 min manata qədər zərəriniz ortaya çıxacaq və bu halda sığorta şirkətinə bildirə bilərsiniz ki, 25 min manat icbari sığorta şahidnaməsi ilə sizi təmin eləsin, 75 min manat həcmində isə könüllü sığorta təminatını ala bilərsiniz. Belə olduğu halda həm icbari sığorta ilə əlaqədar ödənişinizi almış olacaqsınız və könüllü sığorta təminatı ilə də geri qalan məbləği almış olacaqsınız. İcbari sığortada bəzi evlərin sığortalanması qanunla mümkün deyil. Məsələn, sökülməsi barədə qərar qəbul edilmiş, tikintisi tam başa çatmayan, qəzalı vəziyyətdə olan, o cümlədən öz başına tikilən sənədsiz əmlaklar icbari sığortaya cəlb edilmir. Könüllü sığortada isə bu sığorta şirkətinin verəcəyi qərardan asılıdır. Ekspertlər bildirirlər ki, əmlakını istər könüllü, istərsə də icbari şəkildə sığortalatdıran hər bir kəs bunun faydasını görə bilər. İcbari qaydada əmlak sığortasının tətbiqi ölkəmizdə əhalinin sosial rifahının qorunması üçün nəzərdə tutulur, bu məqsəd daşıyır və qardaş Türkiyədə baş vermiş təbii fəlakətlərin necə bir faciələrə yol açdığını hər birimiz şahidiyib. Öz vətəndaş məsuliyyətini dərk edən şəxslər artıq öz əmlaklarını sığorta etdirməkdə maraqlı olmalıdırlar və bu əmlaklarını sığorta etdirdikləri zaman əmlak sahibləri öz maliyyə etkilərinin qarşısını alması üçün sığorta şirkətlərinə öz risklərini ötürürlər. Sığorta xidməti mülkiyyət sahiblərini bu qədər risklərdən qorusa da təəssüf ki, Azərbaycanda sığortalı evlər çox deyil. Məsələn, avtomobilini birmənalı şəkildə sığortalayan insanlar əmlakını sığortalamaqda o qədər də maraqlı görünmür. Buna öz başına və sənədsiz inşa edilən evlərin sığortalanmaması da təsir göstərir. Ölkəmizdə sənədsiz əmlakların da sayı yetərincə vardır və bu səbəbdən də ola bilər ki, əmlakların sığortalanması bu günə aşağı inkişafına davam edir. Mütəxəssislərin fikrincə bu sahədə maarifləndirmə və təbliğat işləri aparılmalıdır, çünki insanların sığorta sektoruna inamı azdır. İcbari sığorta bürosu isə vətəndaşların narahatlığına əsas olmadığını bəyan edir. Bildirilir ki, hətta əmlakı sığortalayan şirkət iflas etsə də ödənişi almaq mümkündür, çünki icbari sığorta bürosu garantiya fondu kimi fəaliyyət göstərir, yəni sığorta şirkətindən pulunu ala bilməyən vətəndaş büroya müraciət edərək sığorta ödənişini əldə edə bilər. Qeyd edək ki, İnzibati Xətalar Məcəlləsində müvafiq riskləri icbari qaydada sığorta etdirməyən şəxslərin cərimələnməsi də nəzərdə tutulur. Bu cərimələr fiziki şəxslər üçün 30 manat, vəzifəli şəxslər üçün 80 manat, hüquqi şəxslər üçün isə 200 manatdır. Ülviyyə Sabirqızı, Məhəbbət Salahov, Vəfa Şəhlayı, İqtisadi Zona. Azərbaycan Mərkəzi Bankının tövsiyəsi ilə Banklar Assosiasiyası əlilliyi olan şəxslərin bank xidmətlərindən istifadəsini daha da asanlaşdırmaq üçün işçi qrupu yaradıb. Əsas məqsəd isə bu kateqoriyadan olan istehlakçılara göstərilən xidmətləri təkmilləşdirmək və heç bir halda ayrı seçkiliyə yol verməməkdir. Əlillərin ən çox üzləşdiyi problemlərdən biri isə bank krediti götürəndə yaranır. Əksər hallarda onlara imtina cavabı verilir. Bəs bu problemin kökündə nə dayanır və məsələnin həlli üçün hansı təkliflər irəli sürülüb? Banklar əlilliyi olan şəxslərə kreditlərin verilməsindən imtina edirlər. Əslində burada baxsan nə bank günahkardır, nə də əlilliyi olan şəxslər günahkardır. Əlilliyi olan şəxs o kredit götürür ki, hər hansı bir ehtiyaclarının, biznes olsun, başqa-başqa ehtiyaclarının ödənilməsi üçün. Bank da krediti ona görə verir ki, o komersiya təşkilatıdır, əlbəttə ki, o pulunu batırmaq istəmir və onun əvəzində hansısa bir faizlərlə ona əlavələr gəlsin. Ancaq burada bank deyir ki, siz əlilliyi olan şəxsiz, biz sizə kredit verə bilmir. Bu qanun, heç bir qanunda belə bir şey yoxdur. Azərbaycan Əlil Təşkilatları İttifaqının sədri Davud Rəhimli bildirir ki, son zamanlar əlilliyi olan şəxslərin kredit ala bilməməsinə görə onlara da müraciətlər artıb.
Onun sözlərinə görə, bank kommersiya təşkilatı olduğundan təbii ki, bəzi kriteriyaları nəzərə almağa məcburdur. Yəni, əlilliyi olan şəxslərin sosial müavinəti və pensiyası banklar üçün uyğun olmadığından onlara kredit verilmir. Əlil Təşkilatları İttifaqı bu məsələni bir neçə dəfə BMT-nin Cenevra ofisində də qaldırıb. Problemin həlli üçün bəzi təkliflər irəli sürülüb. Qanunvericiliyə dəyişiklik edilməsi üçün onların hazırladıqları sənədlər BMT-yə təqdim edilib, BMT isə bunu Azərbaycan hökumətinə göndərib. Biz ilk öncə nə təşrif eləmək istəyirik? Hər bir işin qanunvericilik bazası olmalıdır və bunu hüquqi normativ baza tərəfdən tənzimləmək. Bu bir tərəfi. İkinci bir tərəfdən də faiz ödənilməsində müəyyən güzəşlər olunsun və eyni zamanda kredit veriləndə o kredit faizləri ki, digər əlilliyi olan insanlar üçün qoyub, o faizlərdə güzəşlər olunsun və o kreditin verilmə şərtlərində müəyyən qədər dəyişiklik olsun. Yəni, ilk vaxtlarda bunu etmək olar və mən belə hesab edirəm ki, banklar üzərində də bu çox böyük yük olmayacaq. Ancaq bunun əvəzində, tutaq ki, əlilliyi olan şəxsimiz yəni kredit götürürsə, o özünə bir məşğulluq sahəsi açırsa, bu dövlətə yenidən vergi verəcək. Görülən işlər nəticəsiz qalmayıb, belə ki, Mərkəzi Bankın tövsiyəsi ilə Azərbaycan Banklar Assosiasiyası işçi qrupu yaradıb. İşçi qrupu Əlil Təşkilatları İttifaqı ilə də görüşüb və məsələni müzakirə ediblər. Banklar Assosiasiyasından İqtisadi Zonaya bildirilib ki, indiyə dək əlilliyi olan şəxslərə kredit verilməsində problem olmayıb. Kommersiya bankları müştərinin gəlirini analiz etdikdən sonra ona istehlak krediti təklif edir. Əgər şəxsin rəsmi gəliri və ödəniş qabiliyyəti varsa, kredit verilir. Yəni, banklar rəsmi gəliri və yaxud rəsmi iş yeri olmayan heç kimə kredit vermir. Kommersiya bankları müştərinin gəlirlərini təhlil edərkən, onun yaşayış minimumu gəlirlərdən çıxılır. Daha sonra BGN əmsalı hesablanır, yəni bu da 45%-dir və ona uyğun olaraq müştəri kredit təklif edir. Bəzi hallarda kredit məbləğləri əlil olan şəxslərdə daha aşağı olduğu üçün, bu, əlilliyi olan şəxslərin kredit götürməməsi anlamına gəlmir. Sadəcə olaraq onlara daha aşağı məbləğ təklif olunur. Bu da onlarda müəyyən narazılıqlara səbəb olur. Bununla bağlı bu yaxınlarda Mərkəzi Bank işçi qrupu yaratmışdı və həmin işçi qrupunun da əsas məqsədlərindən biri bu kimi halları yenidən araşdırıb ortaq bir həll yolu tapmaqdır və bütün banklarda vahid bir yanaşmanın tətbiq edilməsidir. Qeyd edək ki, işçi qrupunda Azərbaycanda fəaliyyət göstərən bütün banklar təmsil olunur. Əldə olunan razılaşmalar barədə yaxın zamanda ictimaiyyətə açıqlama veriləcək. Ülviyyə Sabirqızı, Şəhriyar Əhmədli, Vəfa Şəhlayı, İqtisadi Zona. İqtisadi zonadasınız, hörmətli tamaşaçılar. 2022-ci ildə Dövlət Vergi Xidməti tərəfindən dövlət büdcəsinə fiskal daxil olmalar 21,1 milyard manat təşkil edib. Bu da büdcənin 78,9% deməkdir. Bu həftə keçirilən Heydər Əliyev və Azərbaycanın vergi sistemi yeni çağırışlara doğru konfransında bu məlumatlar açıqlandı. Həm vergi orqanının fəaliyyəti təhlil olundu, həm də qarşıdakı hədəflər, prioritet mövzular müzakirə olundu. Biz də bugün Dövlət Vergi Xidmətinin rəis müavini Samirə Musayeva ilə məhz bu haqda müzakirə edəcəyik. Axşamınız xeyirli olsun. Samirə xanım, xoş gəlmişsiniz. Axşamınız xeyir, xoş gördük. Yeri gəlmişkən 11 fevral vergi xidməti əməkdaşlarının peşə bayramı qeyd olunur. Biz sizi və bütün vergi xidməti əməkdaşlarını peşə bayramı münasibəti ilə təbrik edirik və istəyərdik ki, elə müsahibəyə də sizin xidmətin uğurları ilə başlayaq. Bugün Dövlət Vergi Xidmətinin fəaliyyəti, gördüyü işlər, əldə etdiyi nəticələr haqqında bizə bir məlumat verin zəhmət olmasa. Çox sağ olun Günür xanım, təbrikə görə mən də fürsətdən istifadə edib bütün həmkarlarımı peşə bayramını təbrik edirəm və onlara öz fəaliyyətlərində uğurlar arzu edirəm. Siz haqlı olaraq qeyd etdiniz ki, Ümumilli Liderin 100 illiyinə həsr olunmuş konfransda vergi orqanlarının ötən il ərzindəki fəaliyyəti haqqında geniş məlumatlar verilmişdi və vergi orqanları tərəfindən dövlət büdcəsinə yığılan bütün daxil olmalar, yəni bunlar həm vergilər, sosial sığorta, işsizlikdən sığorta, icbari sığorta üzrə daxil olmaların məbləği və onun bütünlükdə büdcənin bütün fiskal gəlirlərindəki əhəmiyyətli həcmi barədə məlumatlar səsləndirildi. Bəli, bugün Dövlət Vergi Xidməti 78,9% fiskal yığımları təmin edən qurum olmaqla yanaşı, vergi orqanı öz rolunu yalnız büdcənin gəlirlərini təmin edən fiskal orqan kimi yox, həm də iqtisadiyyatı
tənzimləyən, sahibkarlıq mühitinin inkişafını tənzimləyən bir orqan kimi görür və bu barədə fikirlər də konfransda dəfələrlə səsləndirildi. Vergi orqanları bugün sahibkarlıq mühitinin təşviq edilməsi, müxtəlif vergi təşviq alətləri ilə yanaşı, yəni həm bu hədəfli vergi güzəştlərinin verilməsi ilə yanaşı, həm də sahibkarlara göstərilən çoxsaylı xidmətlər, rəqəmsallaşma, vergi öhdəliklərinin icra edilməsindəki asanlıq, digər tərəfdən vergi ödəyicilərinin bütün qaldırdığı məsələlərə və suallara çevik reaksiyanın verilməsi, o cümlədən öz effektiv inzibatçılıq alətləri vasitəsilə bu tənzimləmə funksiyasını icra edir. Təsadüfü deyir ki, bugün vergi orqanları və vergi ödəyiciləri arasında münasibətlər əsasən qarşılıqlı etimada əsaslanır və bayaq qeyd etdiyimiz bu yığımların böyük əksəriyyəti 90%-dan çoxu və hətta bugün səsləndirildi artıq 92% məhz könüllü vergi ödəmələri hesabına icra olunur. Bütövlükdə ötən il dövlət vergi orqanlarının xətti ilə dövlət büdcəsinə 15.5 milyard manat vergi daxil olmuşdur. Bu, ötən illə müqayisədə 7 milyard manat çoxdur. Təbii ki, bu, dünya enerji bazarında qiymət konyunkturunda baş verən müsbət meyllərlə bağlı olan hissəsi də var, amma digər tərəfdən məhz qeyri-neft sektorunda vergi daxil olmaları ötən il 1,8 milyard artmışdır. Bu isə dediyimiz kimi, həm səmərəli təşviq alətləri vasitəsilə sahibkar dövlət münasibətlərində etimadın artması və könüllü əməl etmənin səviyyəsinin artımı, digər tərəfdən isə resurslardan səmərəli istifadə olunmaqla effektiv, risk əsaslı vergi nəzarət tədbirlərinin keçirilməsi nəticəsində mümkün olmuşdur. Samirə xanım, ümumiyyətlə, son illərə nəzər salsaq, dövlət vergi xidməti özünün prioritet xətti kimi şəffaflaşmanı kölgədən birlikdə işılığa doğru şarı ilə belə deyək, aksiyaya start verdi və bu 5 illik müddət desək, işin nəticəsində qiymət vermək üçün yetərli bir zamandır. Necə hesab edirsiniz? Azərbaycan iqtisadiyyatı şəffaflaşma bugünkü nəticələr nəyi göstərir? Bizim üçün maraqlıdır. Vergi sahəsində şəffaflaşma, sahibkarlıq sahəsində şəffaflaşma son illər aparılan islahatların çox əhəmiyyətli bir hissəsini təşkil edir. Biz şəffaflaşmanı bir neçə göstəricidə görə bilərik. Şəffaflaşmaya başlayarkən qarşıya qoyulan ilk hədəflərdən biri əmək münasibətlərinin, əmək bazarının şəffaflaşması idi ki, əmək münasibətləri sahəsində şəffaflaşma tədbirləri 1 yanvar 2019-cu il tarixdən başlanmış və artıq 1 yanvar 2023-cü il tarixə təkcə qeyri-neft sektorunun özəl bölməsində rəsmiləşmiş əmək müqavilələrinin sayındakı artım 291 mini ötmüşdür. Ötən ildə isə əmək müqavilələrinin sayı tək qeyri-neft sektorunda 58 mindən çox artmışdır. Bu göstərici ilə yanaşı təbii ki, əmək münasibətlərinin şəffaflaşması həm də dövriyyələrin şəffaflaşması deməkdir. Bəli. Biz qeyri-neft sektorunda ümumdaxili məhsulun nominal artım templərinə baxsaq, təxminən bu 21,6%-dir. Qeyri-neft sektorunda vergi daxil olmaların həcminə baxsaq, bu artım 27,9%-dir. Yəni, aradakı fərq də deməli, ümumdaxili məhsulun artımını üstələyən vergi daxil olmaları varsa, bu artıq hesab edirik ki, şəffaflaşma hesabına baş vermişdir. Şəffaflaşmanın digər göstəriciləri isə aktiv vergi ödəyicilərinin sayında baş verən artımdır. Bugün aktiv vergi ödəyicilərin sayı 712 mindən çoxdur. Əlavə dəyər vergisi ödəyicilərinin sayında artım baş verir. Qeyri-neft sektorunda bütövlükdə dövriyyələrdə biz müsbət dinamika müşahidə edirik. Ötən il dövriyyələr 22,6% artmışdır. Digər tərəfdən bu şəffaflaşmanı təmin edən tədbirlər həm də elektron qayma faktura üzərindən aparılan əməliyyatların həcmindəki artımda özünü göstərir. E-qayma üzərindən həyata keçirilən əməliyyatların həcmində 26% artım müşahidə olunmuşdur və ötən il onlayn nəzarət kassa aparatları üzərindən aparılan dövrələrdəki artım isə 27%-dən çox olmuşdur. Bəs orta müddətli dövrdə DVX-nın dövlət vergi xidmətinin hədəfləri, məqsədləri nə olacaq? Dövlət vergi xidmətinin orta müddətli dövrdəki hədəfləri bayaq da qeyd etdiyim kimi sosial-iqtisadi inkişaf strategiyasından irəli gələn məsələlərdir və sahibkarlığın təşviqi və şəffaflaşma ilə bağlı konkret tədbirlər artıq müəyyən olunmuş və həmin tədbirlərin həyata keçirilməsi nəzərdə tutulur. Bulardan biri yerli sənayenin, xüsusilə aqrar emal sənayesinin inkişafı, ixrac yönümlü istehsal fəaliyyətinin və ixrac yönümlü sənayenin inkişaf etdirilməsi, yaşıl artımın, yaşıl enerjinin, ekoloji mühitin qorunması
əmlakçısına xidmət edən sahibkarlıq sahələrinin yaradılması və inkişaf etdirilməsi, İKT sektorunun inkişafını dəstəkləyən vergi tənzimləmələrinin həyata keçirilməsi, xüsusilə maliyyə sektorunda, kapital bazarları sahəsində əlverişli, cəlbedici vergi mühitinin yaradılması və bununla da regionda daha cəlbedici investisiya mühitini yaratmaqla ölkəyə investisiyaların qoyulmasını təmin etməkdir. Təbii ki, biz investisiya qoyuluşundan danışarkən işğaldan azad edilmiş ərazilərin iqtisadi inkişafının bizim üçün prioritetdir və bu sahədə məhz işğaldan azad olmuş ərazilərə investisiyaların qoyulması orta müddətli dövrdə vergi siyasətinin qarşısında duran əsas hədəflərdəndir. Bu sahədə bir sıra vergi təşviq alətləri artıq tətbiq olunub. Bundan sonra da həmin sahədə fəaliyyət göstərən, həmin ərazilərdə fəaliyyət göstərən sahibkarların dəstəklənməsi ilə bağlı, dəstəklənməsi üçün müvafiq tədbirlər həyata keçiriləcəkdir. Orta müddətli dövrdə əsas hədəflərimizdən biri rəqəmsallaşmanı daha da genişləndirməkdir. Təqdim etdiyimiz xidmətlərin çeşidini artırmaqla yanaşı rəqəmsal interaktiv xidmətlərin əhatə dairəsinin genişləndirilməsidir. Odur ki, orta müddətli dövrdə həyata keçirəcəyimiz islahatlar əsasən iqtisadi fəaliyyət subyektlərinin fəaliyyətinin təşviq edilməsi, tənzimlənməsi və onlara göstərən xidmətlərin keyfiyyətinin artırılmasından bağlıdır. Və son olaraq Samirə xanım, Azərbaycanın vergi sisteminin beynəlxalq sistemə inteqrasiyası, beynəlxalq aləmdəki imici ilə bağlı bugünkü vəziyyət də maraqlıdır. Bugün vergi sistemində aparılan islahatların ən böyük uğurlarından biri də ondan ibarətdir ki, milli vergi sistemi beynəlxalq vergi sisteminə səmərəli şəkildə inteqrasiya olunmuşdur. Biz çoxsaylı beynəlxalq təşkilatların üzvüyük, bir sıra beynəlxalq konvensiyalar üzrə öz öhdəliklərimizi icra edərək yüksək reyting ballarına nail olmuşuq. Bugün şəffaflıq və məlumat mübadiləsi üzrə İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının qlobal forumunda biz həm 2016-cı il qiymətləndirilməsinin nəticəsinə görə, həm də ən son 2022-ci ildə həyata keçirilmiş qiymətləndirməyə görə ən yüksək reyting balı əldə etmişik şəffaflıq və məlumat mübadiləsi ilə bağlı. Digər tərəfdən ötən il vergi orqanları İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının BEPS layihəsi üzrə mənfəətin aşınması layihəsi üzrə inklüziv çərçivəyə qoşulmuşdur və bununla da bizim beynəlxalq əməkdaşlıq çərçivəmiz və imkanlarımız daha da artmışdır. Bugün Azərbaycanın vergi administrasiyası bir sıra nüfuzlu beynəlxalq təşkilatlarla, o cümlədən İqtisadi İnkişaf və Əməkdaşlıq Təşkilatı, Avropa Daxili Vergi Administrasiyaları Təşkilatı, habelə beynəlxalq donor təşkilatlar olan Dünya Bankı, Asiya İnkişaf Bankı, Avropa İttifaqı kimi təşkilatlarla səmərəli əməkdaşlıq edir. Bir sıra yeni beynəlxalq trendlərin tətbiq olunması üçün texniki yardım layihələrindən faydalanır. Çoxsaylı beynəlxalq sazişlərin üzvü 55 ölkə ilə ikiqat vergi tutmanı aradan qaldırılması ilə bağlı sazişlərimiz qüvvədədir. Bugün biz beynəlxalq vergi aləmində etibarlı vergi administrasiyası kimi, tərəfdaş kimi çıxış edirik. Aydındır Samir xanım. Biz sizə minnətdarıq dəvətimizi qəbul edib gəldiyiniz üçün və işlərinizdə uğurlar arzulayırıq. Sizinlə sağlaşırıq. Sağ olun. Hörmətli tamaşaçılar, bu həftəlik bu qədər. Siz Azad Azərbaycanla İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişini izləyirdiniz. Sağ olun. Yenidən görüşmək ümidlə.